Azərbaycanda dekabrın 23-də keçiriləcək bələdiyyə seçkilərində məntəqələrə yeni nəsil şəxsiyyət vəsiqələrindəki çipi oxuya bilən qurğular paylanılacaq. Bunu MSK-nın sədr müavini Rövzət Qasımov bugün keçirilən iclasda deyib. Qasımov bildirib ki, Azərbaycanda vətəndaşlara verilən yeni nəsil şəxsiyyət vəsiqələrinin üzərində yaşayış yeri göstərilmir. Onun sözlərinə görə həmin şəxsiyyət vəsiqələrinin üzərində çip var və vətəndaş haqda məlumatlar orada toplanıb. Artıq 2500 çip oxuyan qurğu hazır vəziyyətə gətirilib. Ölkə üzrə cəmi 5049 məntəqə var təxminən. Gələn həftənin 4-cü gününə kimi bütün seçki məntəqələri çip oxuyan qurğularla təmin olunacaq. Bugündən həmin qurğunun seçki məntəqələrinə paylanmasına başlanılacaq. Azərbaycanda növbədən kənar parlament seçkiləri və ölkədəki hazırki ictimai-siyasi durum ətrafında vəziyyət cümə günü Vaşinqtonda Azərbaycan Demokratik Qüvvələri Milli Şurasının sədri Cəmil Həsənli ilə Dövlət Departamenti rəsmiləri arasında müzakirə edilib. Bu barədə Cəmil Həsənli özü məlumat verib. Dövlət Departamentində baş tutmuş görüşdə Dövlət Katibi Müavinin Əmək, İnsan Haqları və Demokratiya Məsələləri üzrə köməkçisi Alan Purkel, Avropa və Avrasiya İşləri Bürosunun Qafqaz və Regional Konfliktlər Ofisinin Azərbaycan Masasının rəhbəri Grant Merrill və Dövlət Departamentinin İnsan Haqları Bürosunun məsul əməkdaşı Wendy Silverman iştirak ediblər. Görüş zamanı Cəmil Həsənli ölkədə seçki institutunun mövcud rejim tərəfindən dağıdıldığını, xalqın seçki prosesindən uzaqlaşdırıldığını və seçkilərin total saxlaşdırıldığını qeyd edib. Fikrini əsaslandırmaq üçün o, son 10 il ərzində ATƏT-in Demokratik Təhsilatlar və İnsan Haqları Bürosunun Azərbaycanda prezident və parlament seçkiləri haqda yekun rəylərinə istinad edib. Belə ki, Demokratik Təhsilatlar və İnsan Haqları Bürosunun onun da namizəd kimi iştirak etdiyi 2013-cü ilin prezident seçkilərində saxtakarlığın səviyyəsinin 58% olduğunu, 2018-ci ilə növbədən kənar prezident seçkilərinin də Azərbaycan xalqının iradəsini ifadə etmədiyini bəyan etmişdi. Azərbaycan vətəndaşı 1980-ci il təvəllüdlü İsayev Elvin İltixamoğlu Ukraynada miqrasiya qanunvericiliyinin tələblərinin pozulmasına görə 12 dekabr 2019-cu il tarixində qayıdış şəhadətnaməsi əsasında Azərbaycana deportasiya edilib. Dövlət Miqrasiya Xidmətindən verilən məlumata görə İsayevin mövcud vəziyyəti ilə əlaqədar zəruri ehtiyaclarının ödənilməsi üçün Dövlət Miqrasiya Xidmətinə müraciəti təmin olunaraq könüllü tibbi müayinədən keçirilməklə müvəqqəti sığınacaqla təmin edilib. Eyni zamanda Azərbaycanın Baş Prokurorluğunun Ağır Cinayətlərə Dair İşlər üzrə İstintaq İdarəsində istintaq edilən cinayət işi üzrə barəsində Nəsimi rayon məhkəməsinin 22 avqust 2019-cu il tarixli qərar əsasında seçilmiş həbs qətimkan tədbiri ilə əlaqədar İsayev dekabrın 14-də penitensiar xidmətin bir saylı istintaq təcrizxanasına yerləşdirilib. Qeyd edək ki, 39 yaşlı Elvin İsayev son aylar bloger kimi fəaliyyət göstərib. O, öz sosial şəbəkə hesablarında Azərbaycan hakimiyyətində təmsil olunan şəxsləri ağır ifadələrlə təhqir edərək gündəmə gəlib. İsayev 2001-ci ildə Şimali Osetiyada Rusiya vətəndaşlığını alıb. O, 24 avqustda hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması üzvləri Avropa Parlamentinin 751 deputatına məktub göndərib. Məktubda icma üzvləri Avropa Parlamentində təmsil olunan deputatlara Azərbaycanlı qaçqın və məcburi köçkünlərin hüquqlarının bərpası və qorunması onların öz yurdlarına geri dönməsi istiqamətində qətiyyətli qərarlar qəbul edəcəyinə və ədalətli mövqe göstərəcəklərinə dair əminliklərini bildiriblər. Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması üzvlərinin Avropa Parlamentinin yeni fəaliyyətə başlamış deputatlarına göndərdiyi məktubda bildirilir. Dünyada qaçqın və məcburi köçkünlərin hüquqlarının qorunmasının arxa plana keçirildiyi bir vaxtda siz Avropa Parlamentinin deputatları bu ali vəzifənin icrasına başlamışsınız. Çox təəssüflər olsun ki, müasir dünyada insan hüquqlarının bir çox nailiyyətlərinin zorakı hərəkətlərlə pozulduğunu müşahidə edirik.
bu çətin dövrdə Ermənistanın hərbi təcavüzdən əziyyət çəkən azərbaycanlı məcburi köçkünlərin insan haqlarının müdafiəsi istiqamətində sarsılmaz iradə nümayişini sizlərdə görmək niyyətindəyik. Biz doğma yurdumuz Dağlıq Qarabağdan və ətraf rayonlardan zorla qovulan etnik təmizləməyə məruz qalan insanlarıq deyə məktubda bildirilir. Dünən Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğında Mühafizə Xidmətində Fövqəladə Hallar Nazirliyinin müavini general-leytenant Etibar Mirzəyevin iştirakı ilə 10 dekabrda Binəqədidə Evroxom tikinti materialları bazarında baş vermiş yanğının söndürülməsinin müzakirəsinə həsr olunmuş toplantı keçirilib. Toplantıda çıxış edən Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğında Mühafizə Xidmətinin rəisi Daxili Xidmət general-mayoru Füzuli Əsədov ümumilikdə xidmətin təşkili şəxsi heyətin döyüş və peşə hazırlığının daha da yüksəldilməsi, baş vermiş yanğınların daha az itkilərlə qarşısının alınması və operativ söndürülməsi istiqamətində həyata keçirilən tədbirlər haqda məlumat verib. Sonra Dövlət Yanğına Mühafizə Xidmətinin rəis müavini Polkovnik Rıza Xudiyev dekabrın 10-da Bakı şəhəri Binəqədi rayonu ərazisində yerləşən Evroxom tikinti materialı bazarında baş vermiş yanğının söndürülməsi ilə əlaqədar geniş məruzə edib. Bildirib ki, mürəkkəb yanğınlar kateqoriyasına aid edilən bu yanğının söndürülməsi təlimata uyğun qaydada təşkil edilib. İtkilərin minimuma endirilməsi məqsədi ilə bütün mümkün tədbirlər görülüb.